Salam, hər vaxtınız xeyir olsun. Mən Marmara Universitetinin Urologiya bölməsinin məzunu uzman doktor Elnur Allahverdiyev. Bugün sizlərlə bütün dünyada, o cümlədən ölkəmizdə çox yayğın olan, ancaq üzərinə çox gedilmədiyi üçün ciddi psixososial problemlərə səbəb olan bir mövzunu paylaşacağıq. Tibb dilində, tibbi terminologiyada urinary incontinence olaraq tanımlanan, ancaq xalq dilində sidik qaçırma deyilən bu problem ölkəmizdə çox yayğındır və xüsusilə gördüyüm xəstələr adətən uzun zamandır müalicə almalarına baxmayaraq heç bir faydasını görmədiklərini söyləyirlər və çox narahat olduqlarını və bundan dolayı cəmiyyətdə öz yerlərini çox yaxşı tuta bilmədiklərini söyləyirlər. Və mən də bunu nəzərə alaraq insanlarımıza faydalı olmasını düşündüyüm üçün bu video roliki hazırladım. Sidik qaçırma 5 qrupa bölünür literaturdə. Stress tip, urge, mix tip, taşma, bir də vezikovajinal füstül şübhəsi olan, füstül olan qadınlarda sürəklilik göstərən qaçırma. Stres tip qaçırma pelvik taban kaslarının və periüretral alanın əzələ və toxuma dəstəyi azalan qadınlarda ən hafif bir hərəkət sırasında məsanədəki təzyiq artdığı üçün baş verən sidik qaçırmadır. Bu tip sidik qaçırmalarda əsasən tədavi şəkli cərrahi və medikal davranış tədavisidir. Burada əsas məqsəd üretranın sidik axarının və sidik kanalının daha doğrusu çevrəsindəki dəstək toxumanı artırmaqdır əsas məqsəd. Ancaq ikinci tip idrar qaçırmada, örç dediyimiz inkontinanslarda burada durum tamamən fərqlidir. Pelvik taban kaslarının funksiyon pozuluğundan daha çox sidik kisəsindəki funksiyon bozukluğu olduğu üçün bu qaçırma baş verir. Sidik kisəsi normal çalışması gərəkən durumlarda deyil, gərəkdiyindən daha fazla çalışır. Yəni, normalda sidik kisəsinin kapasitəsi 400-500 millilitrdir. Əgər sidik kisəsində nörojen pozuluqlar baş verdiyi zaman, xalq arasında buna sidik kisəsinin nevrozu deyirlər. Yəni, sidik kisəsində 500 deyil də 100-200 qram sidik toplandığı zaman xəstə bunu həddən artıq sidiyi varmış kimi algılayır və bundan dolayı sidik kisəsinin bir növü spazmı desək baş verir və xəstənin təcilən özünü tualetə yetişdirmək ehtiyacı doğurur. Bu da pubis qasıq sümüyünün üstündə ağrı, göynəmə şəklində özünü bürüzə verir və adətən xəstələr düşünürlər ki, bir an öncə tualetə özümü yetişdirməzsəm, o zaman qaçırma baş verir. Örç tip inkontinansda tədavi əsasən medikal tədavi və davranışsal tədavidir. Burada xəstənin dieti düzənlənməlidir, sidik kisəsini qıcıqlandıracaq olan hər hansı bir baharatlı, istiotlu, duzlu ya da siqaret kimi təsirlərdən uzaq durmaq lazımdır, qəhvə kimi təsirlərdən mütləq uzaq durmaq lazımdır və burada verilən ilaçlar sidik kisəsinin həddən artıq funksiya göstərməsini qarşısını alır. Bu ilaçlarla tədavi etdiyimiz xəstələrin mütləq sidik kisəsində qalıq sidiyin miqdarını baxmaq və bunun takibini eləmək lazımdır. Üçüncü tip, mix tip dediyimiz sidik qaçırma. Burada adətən hər iki faktor birlikdə olur. Həm sidik kisəsində, sidik axarlarında, sidik kanalındakı dəstək aradan qalxmış olur. Həm də sidik kisəsində həddən artıq basınç artışı olduğu üçün sidik qaçırmaları səbəb olur. Burada müalicə tamamən xəstənin şikayətinə görə hansının daha ağırlıqlı olduğunu öyrənib, ağırlıqlı olan simptomu, ağırlıqlı olan şikayəti tədavi etmək lazımdır. Amma urge tip, mix tip inkontinanslarda
Əsasən, altda yatan nədəni mütləq araşdırmaq lazımdır. Bəzən xəstələrin ölçüləri olur, həddən artıq tualetə getmək istəyi, sıxışma istəyi olur. Özəlliklə siqaret çəkən xəstələrdə mütləq sistoskopiya eləmək lazımdır 40 yaşın üzərində. Və hələ mikroskopik hematürisi varsa, bu literaturda indikasiyadır ki, sidik kisəsinin məsanə kanseri dediyimiz bir xəstəliyin olub-olmadığını mütləq ekart etmək lazımdır, araşdırmaq lazımdır. Dördüncü tip sidik qaçırma çeşidi daşma tipi qaçırma deyilir. Bu daşma tipi qaçırma sidik kisəsinin funksiyası pozulduğu zaman yaxud da sidik kisəsindən aşağıda, sidik kanalında hər hansısa bir darlıq olduğu zaman bu darlıq sidik kisəsinin tam boşalmamasına səbəb olduğu üçün bir müddətdən sonra bir növ atonik məsanə, yəni sidik kisəsinin çox çalışmadığı bir durumu ortaya qoyur və buna görə də daşma şəklində, sidik kisəsi həddən artıq dolduğu üçün daşma şəklində idrar qaçırma olur. Və sonuncu tip əsasən cərrahi keçirmiş ya da radioterapi olmuş xəstələrdə ürünər sistem ilə vajin ya da uterus genital sistem arasında bir doğal olmayan, normal olmayan bir yolun yaranmasıdır. Və bu da tamamen fərqli bir müalicə, vizikovajinal füstül ya da üretrovajinal füstüllərin əməliyyatla müalicəsini gərəkdirir. Yəni, belə qısaca özətləsək, deyim ki, sidik kisəsindəki bütün problemləri dəyərləndirərkən mütləq geniş kapsamlı baxmaq lazımdır. Sadəcə olaraq sidik qaçırma kimi baxmamaq lazımdır. Çünki sidik qaçırma bir növü buzdağının, icebergin sadəcə görünür üzüdür. Altda yatan səbəbini və bunun çeşidlərini ayırmaq lazımdır və hansı çeşidin tədavi şəkili nədir? Buna görə davranmaq lazımdır, müalicə hazırlamaq lazımdır. Bugünkü bu videomuz başlanğıc bir videodur. Burada qısa bir vaxt ərzində çox geniş məlumat vermək mümkün deyil. Bu özü çox geniş mövzu olduğu üçün bunu əhatə eləmək çox uzun və yorucu olar. Belə deyim ki, sizi maraqlandıran hər hansı bir problem, hər hansı urogenital sistem, urologiya ilə bağlı, sidik ifrazat sistemi ilə bağlı hər hansı bir probleminiz varsa, şərhlər qismində yazın. Biz o başlığı götürüb ona uyğun daha detaylı, daha dərin biliklərə sahib olan bir video rolik hazırlayaq sizlər üçün. Düşünürəm ki, bugün əlimizdə sosial şəbəkə kimi, internet kimi çox belə həqiqətən böyük potensiala sahib olan bir güc var bugün əlimizdə və bu gücü zaman itkisi şəklində deyil, insanlarımızın sağlamlığı üçün faydalı şəklində istifadə eləsək, bu həm millətimiz üçün, həm cəmiyyət və hər kəs üçün faydalı olar. Söyləyəcəklərim bu qədər. Allaha əmanət olun. Sağ olun.